Bərdə rayon Baytarlıq İdarəsi tərəfindən bu ilin birinci rübündə 15 sahə məntəqəsi üzrə brusilyoz və nodulyar dermatit xəstəliyinə qarşı peyvənd edilib. Bundan başqa həyat itlərinin quduzluğa, ev quşlarının taun xəstəliyinə qarşı profilaktik vaksinləmə işləri həyata keçirilib. Heyvanlardan qan alınaraq müayinə aparılıb. Hazırda rayonda xırda və iri buynuzlu heyvanlar arasında dabağa qarşı vaksinləmə işləri həyata keçirilir. Hazırda Baytar mütəxəssislər tərəfindən iri buynuzlu heyvanlarda dabağ əleyhinə peyvəndlər aparılıb. Dövlət Baytarlıq Xidməti tərəfindən 90 min doza vaksin alınıb. Bu da imkan verir ki, bir baş mal da kənarda qalmasın. Hazırda heç bir yolxucu xəstəliyi müşahidə edilməyib. Baytarlıq İdarəsinin əməkdaşları son günlərdə bölgədə dabaq xəstəliyinin yayılması haqqında yayılan xəbərlərin əsassız olduğunu bildiriblər. Hazırda Baytar mütəxəssislərimiz tərəfindən təsərrüfatlarda iri buynuzlu malqarada dabaq xəstəliyinə peyvənd tədbiri gedir. Peyvəndlə əlaqədar olaraq Dövlət Baytarlıq Xidməti tərəfindən 90 min doza vaksin verilmişdir. Bu da imkan verir ki, bütünlüklə malqaranın bir başı da olsun, peyvənddən kənarda qalmasın. Hal-hazırda rayonda hər hansı bir yolsu xəstəlik müşahidə edilməmişdir. Rayonda hər hansı bir xəstəlikdən tələfat qeydə alınmamışdır. Deyilə məlumatla əlaqədar olaraq Dövlət Baytarlıq Xidməti və Bərdə Baytarlıq İdarəsinin əməkdaşları həmin təsərrüfatlarda olub mallara baxış keçiriblər. Vətəndaşlarla söhbət aparılıb və məlum olub ki, Hacıallar və Böyük Göyüşlü kəndlərində vətəndaşlara yanlış məlumat veriblər. Qeyd edək ki, rayonda 140 min xırda buynuzlu, 90 min baş iri buynuzlu malqara və 400 min çox ev quşu var. Sakinlər arasında profilaktiki peyvəndlərin zəruriliyi haqqında maarifləndirmə işləri aparılır. Gültəkin Əliyeva, Şamxalcı Əlloğlu, Loğman İsmailov, Dünya TV.